Hər birinizi salamlayıram, hörmətli 11-lər, 11-in iznim şagirdləri, buraxılış imtahanına hazırlaşan şagirdlər. Bu video izahımızda artıq ıı, Güvən Nəşət 2021-ci il buraxılış imtahanına hazırlaşanlar üçün ardıcıl şəkildə olaraq ötürmədən, heç bir sualı ötürmədən tək-bətək tək bütün sualların izahlarını verməyə çalışacağam. İlk mövzumuz da elə natural ədədlərdir. Bunları sadəcə etməkdə məqsədim, yalnız sizə dəstək olmaq və ıı, belə deyim, sizin sizlərin uğur qazanmağınızdır buraxılış imtahanında əlbəttə ki. Ə, başlayaq deməli biz alacaqda 1-ci sualımıza. Deməli, natural ədədlər 1-ci sual. Baxaq indi həllimizə. Ən böyük iki rəqəmli ədədlə ən kiçik üç rəqəmli ədədin cəmini tapın. Bizim ən böyük iki rəqəmli ədədimiz əlbəttə ki 99dur, düzdür? Üzərinə gələk və deyir ki, indi eee ən kiçik üç rəqəmli ədəd Ən kiçik üç rəqəmli ədədimiz isə nəticə olacaq? Baxın, ən kiçik üç rəqəmli ədədimiz 100-dür. Bərabərdir cəmləsək 199. 1 doğru cavab oldu, C bəndi. İndi ikinci suala baxaq. Sual 2. Sual 2. 56789 ədədində neçə yüzlük var? Yüzlük deyəndə 100-ün sonunda 2 sıfır olduğuna görə ədədin ədədin sonundan 2 rəqəm silirik qaldı 567. Deməli 567 yüzlük vardır. 2 doğru cavabı oldu C bəndi. 3-cü sualla baxaq. Sual 3. Sual 3. 3 artılı tək ədədlərin cəmi 69-dur. Bu ədədlərin ən kiçiyini tapın. x + tək dediyinə görə x + 2 + x + 4 kimi yazaq = 69. Burdan 3x + 6 = 69. 3x = 69-16 çıxanda 63, x=21. Deməli ədədlərimiz 21, 23, 25 imiş. Ən kiçini soruşur. Ən kiçiyi 21, 3 doğru cavab oldu, E bəndi. 4-cü sual. Sual 4. 3a+1 tək olarsa, aşağıdakı ifadələrdən hansı təkdir? 3a+1-in tək olması üçün a-ya biz gəlin hər hansı bir cüt qiymət verək, 2 olsun. Çünki a-ya çə qiymət verəndə 6, 6-nın üzərinə bir gəldikdə 7, 7 tək ədəddir. İndi aşağıdakılardan hansı təkdir deyir. Deməli 5a e, təkini soruşur, düzdürmü? E, burada 5a + 3-ü gəlin yoxlayaq. 5a + 3 = bax buna uyğun 3dür, düzdür? Mən bura tək tək idi, mən təki seçdim. Təki seçdim. Bu da tək idi, yenə tək seçdim. Variantlardan da buna uyğun olan cavab ya 3a + 2 + 2 düd olduğuna görə olmaz. Deməli 5a + 3. 5 * 2 + 3 = 13, təkdir. Doğru cavab oldu 4D bəndində. 5-ci sual. Sualımıza baxaq gəlin. Aşağıdakılardan hansı təkdir və deyir ki, bu ifadə cütdür. Verilən ifadə 5n2 + 11 üstü 7 bərabərdir cütdür. Məsələn, gəlin biz burada n-ə hər hansısa bir 1 qiymət verək. 1 qiymət verəndə 5 16 üstü 7 edir. 16-nın üstü 7 də 6 36 yəni bax bu, bu həmişə onsuz da yəni cüt dərəcəli olduğuna görə tütün üstü nəçə oluru olsun həmişə cütdür ödür. İndi deyək ki, aşağıdakılardan hansı təkdir? Tək olan bax olacaq bu n kvadrat + 2. Çünki 2, n kvadrat + 2 n-in yerinə 1 qoysaq 1 + 2 = 3 tək qiymət almış oluruq. 5 doğru cavab oldu C bəndi. 6-cı sual Aşağıdakılardan hansı n-in bütün natural qiymətlərində cütdür? Bax, burada C variantı uyğun gələcək. Nəyə görə? Tutaq ki, n kvadratı plus n verilib, düzdür? Gəlin n-ə tək qoyaq. Məsələn, 1. 1 qoyanda 1 plus 1 bərabər 2. Deməli, cüt qiymətni ala bildik. İndi n-ə hər hansı bir cüt qiyməti qoyaq. 4 plus 2 bərabər 6. Yenə cüt oldumu? Yəni biz elə tək də versək, cütdə versək, aldığımız nəticə həmişə cütdür. 6-cı nömrə doğru cavabı oldu C bəndi. 7-ci sual. Aşağıdakılardan hansı tək ədəddir? Tək ədəd olması üçün yadda saxlayın. Baxın. 3-ün təkin qüvvəti nəçə olursa olsun həmişə təkdir. Təkin qüvvəti. Təkin yüzlü hər hansı bir ədəd vurulsun yenə təkin qüvvəti. Bu da uyğun gəlir hansı? 7 doğru cavabı oldu C bəndi. 8-ci sual. Bölən 9, natamam qismət 11. Bölənləri bilirikmi? Bilmirik. Bölənimiz 9, natamam qismət 11, qalığımız 5 olarsa böləni tapın. Qaydaya görə böləni natamam qismətə vurub üzərinə qalıq gəlməlik. 99 + 5 = 104. 8 doğru cavab oldu, B bəndi. 9-cu sual. Bölən 153, sual 9, 153. Natamam qismət böləni bilmirik. Natamam qismət 30, qalıq Ə olarsa qalıq ilə bölənin cəmini tapın. Belona olan halda 153-ü bölə 30-a. 5 dəfə düşər, qalıq neçə düşər? 3 düşər. Deməli, baxın, 153-ü bölüblər 5-ə. 30 düşüb, qalıq da olub 3. Bölən ilə qalığın cəmi. Bölən 5, qalıq 3. 5 + 3 = 8. Doğru cavab oldu 9 D bəndi. 10-cu sual. Ədədin 15-ə Böldükdə qalıqda ədəd din yox, ədəd de. 15-ə böldükdə qalıq çıxılır. Ədədimiz olsun A. Bölüdük 15-ə qalıqdan nə çıxılır? 10 çıxılır. Bu ədədin 5-ə bölünməsindən alınan qalığı tapın. Ya bud buna deyərsiniz ki, belə ədədlərin ən kiçiyi 15 + 13 = 28-dir. 28-i bölərsiz 15-ə bir dəfə 2, bir dəfə düşər. 5-ə bölünməsindən deyir. Hə, üzr olsun. 5-ə bölərsiz, 5 dəfə düşər, qalıq 3. Ya belə şəkildə taparsız qalığı. Ya da qalığla gedərsiz. Qalıq 13 olduğuna görə birbaşa 13-ü 5-ə bölərsiz. 13 bölünsün 5 bərabər 2 dəfə, qalıq yenə də 3 düşmüş olur. Sual 11. Ədədi qalığı 3-ə qalığsız bölünürsə. Ədədimizi yazaq: 56827x3. 3-ə bölmək əlaməti belədir ki, rəqəmlər cəmi 3-ə bölünməlidir. Rəqəmlər cəmi 11, 13, 20, 23. 23 üstə gələ indi burada 2 iki tənə x var. 3-ə bölünən ədədlər 23-dən böyük 24, 24 ola bilər, 27 ola bilər, 30 ola bilər, 33 ola bilər və s. Əlbəttə ki, bu 24 ola bilməz. 24 ol olması üçün 0x0.50.5 amma burada x rəqəmdir. 0.5 ola bilməz. 27 alması üçün 23 üzərindən 4 gəlməli və bunu parçalasaq bərabər şəkildə x = 2 ola bilər. 2 ola bilər. 11 doğru cavabı oldu A bəndi. Belə 12-ci sual Aşağıdakı ədədlərdən neçəsi 3-ə qalıqsız bölünür? 3-ə qalıqsız, belə deyək, bölünməsi üçün rəqəmləri cəmlə baxırıq. Rəqəmlərin cəmi 11 edir, 3-ə bölünmür. Rəqəmlərin cəmi 9 edir, bəli, 3-ə bölünür. Rəqəmlərin cəmi 18 edir, bəli, 3-ə bölünür. Rəqəmlərin cəmi 10, 22, 25 3-ə bölünmür və rəqəmlərin cəmi 15, 3-ə bölünür. 3 dənəsi. 12 doğru cavab oldu, C bəndi. 13-cü sual. Cəminin 4-ə bölünməsindən alınan qalığı tapın. Gəlin birinci bunun cəmi nəyə? 768309-un üzərinə gəlirəm 6453. 26, düzdür? 7477 bu şəkildə. Ədədin 4-də bölmək əlaməti belədir ki, ədədin son rəqəmi əgər 4-də son 2 rəqəmi 4-də bölünürsə, ədəd 4-də bölünür. İndi baxın 62. 62 əslində belə deyək də 14 4-ə vuran da 56, 64-ə bölünürdə. 60 62-ni 4-ə bölsək düşəcək hər dəfə 15 dəfə, düzlük qalıq neçə qalır? 2. Deməli bu ədədi də 4-ə bölsək, qalıqda mütləq 2 qalacaq. Doğru cavab oldu 13 A bəndi. 14-cü sual, aşağıdakılardan hansı 4-ə qalıqsız bölünür? Son iki rəqəmi, məsələn 16 görürsüzmü? 16 var burada. Son iki rəqəmi 4-ə qalıqsız bölünməlidir. 14 doğru cavab oldu C bəndi. 15. An hansı qiymətində altı rəqəmli də ədədi 6-ya qalıqsız bölünür? 4 5 6 8 9 a ədəd verilib. 6-ya qalıqsız bölünməsi bu ədəd həm 2-yə, həm 3-ə bölünməlidir. 2-yə qalıqsız bölünməsi üçün rəqəmlərinin yəni son rəqəmi 0, 2, 4, 6, 8 ilə bitməlidir. Ayrıca, ayrıca, əlavətam belə deyək də. 3-ə də bölünməsi üçün rəqəmlərin cəmi 3-ə bölünməlidir. 9, 15, 23, 32. 32-dirsə a 1 ola bilər. 4 ola bilər, 3+3 artırırıq, 7 ola bilər. Deməli hər ikisində ortaq olan ədədi seçirik. Bu da əlbəttə ki 4-dür. Doğru cavab oldu. 15 B bəndidir. 16-cı sual. K hansı qiymətində 7 rəqəmli ədəd 9-a bölünür? 9-a bölünməsi üçün yenə rəqəmləri rəqəmlərinin cəmləyək. 5+3+3+6+8 = 8 11 19 25. Düzdür? 25 oldu. 25-in üstün bir dənə k, bir dənə k gələndə bu 9-a qalıqsız bölünsə, deməli 27 9-a qalıqsız bölünür. K-nın qiyməti 27 olması üçün 1 1 olmalıdır. Elə deyil? 16 doğru cavab oldu. A bəndidir. 17-ci sual. A hansı qiymətində ədəd 9-a tam bölünür? Ədədin yenə 9-a tam bölünməsi üçün rəqəmləri cəmləyək. 11 Baxın, 11, 17, 24, 26. 26də isə ayağa 1 verək ki, 27 olsun və tam bölünsün. Doğru cavab oldu 17a bəndi. 18. AB hasilinin 5-ə bölünməsindən alınan qalığı tapın. Son rəqəmlərinə baxın. Son rəqəmlərinə baxın. E, ya da belə deyim, belə deyək də, AB hasilinin 5-ə bölünməsindən birbaşa son rəqəmində baxa bilərik. 48. Hasil soruşur da. 8-i vursam 4-ə elə də 32, düzdürmü? 32-ni də bölsəm 5-ə, 6 dəfə qalıq 2. Bu qədər sadə. Bir də bu, bu şəkildə mürəkkəb ədədləri bir-birinə vurmağa heçsə ehtiyac yoxdur. Doğru cavab oldu 18, C bəndi. Davam edək 19-cu sual. A8B üç rəqəmli ədədinə 10-a böldükdə qalıqda 5 alınır. Demək ki, A, baxın diqqətlə. Aha, A8B Bu ədəd hər hansı bir 10-a bölündükdə qalıq 5 alınır. 10-a bölmə əlaməti sonu nə olmalıdır? Sonu 0 olmalıdır. Ağar qalıq 5 alınırsa, deməli burada mütləq bu B 5 5-dir. B = 5 mütləq ki, belə olmalıdır. İndi nə verir? Bu ədəd 9-a bölünərsə, 9-a bölünürsə rəqəmlərin cəmi 9-a bölünməlidir, düzdür? 8-i isə 5-dən ələndə 13, deməli A da bərabər 6 A da bərabər 5 olacaq ki, olsun Yəni 18 18 9-a bölünsün. Bizdən a-nı soruşur, doğru cavab oldu 5. Bax belə. 20-ci sual, aşağıdakı ədədlərdən hansı sadə ədəddir? Baxın, 207 3-ə bölünür, sadə deyil. 127, 108 3-ə bölünür, sadə deyil. 236 cütdür, sadə deyil. E, Burda sadə olan 127-dir. 161 də sadə deyil. Eee bölünürmü 161? Görək, 1-ə 7-yə bölünür. Məndə 7-yə bölünür. Çünki 161-i 7-yə böləndə 2 dəfə çıxıram. 14 21-də 3 dəfə 23 düşür. Bəli, sadə olmadı. Doğru cavab oldu 20 E bəndi. 21. 21-dən kiçik neçə sadə ədəd var? Sadə ədədlər 2-dən başlayır. 2, 3, 5, 7, 11, 13, 14, 15, 16, 17, 19. Neçədən asılı oldu? 2, 4, 6, 8 dənəsi. 21 doğru cavab oldu C bəndi. 22-ci sual Sual 22. 70-ci ədədin müxtəlif sadə vuruqlarının sayını tapın. 70-i təz vuruqlarına ayırıq. 2-yə bölünür 36-dır. 2-yə bölünür 18. 2-yə bölünür 9, 3-ə bölünür 3, 3-ə bölünür 1. Deməli 70-i yaza bilərik ki, 2-nin kubu, 3-ün kvadrat şəklində. Müxtəlif sadə vuruqları 2 və 3-dür, yəni 2 dənə. 2 dənə də müxtəlif sadə vuruğu var. 22 doğru cavab oldu, A bəndi. 23. 70-i və 80-in neçə ortaq olmanın sadə vuruğu var? sadə vuruqlarına aysaq 72-ni ayırmışıq burada. Baxın, zətn 72-ni ayırmışıq. Buna görə indi 23. Bir də 80-i ayıraq vuruqlarına, sadə vuruqlarına. 2-yə bölünür, 4-ə bölünür. Deməli 20, 2-yə bölünür, 10, 2-yə bölünür, 5, 5-ə bölünür, 1. Ortakları seçək, üstərinə bu şəkildə xətt çəkək. Düzdür? Deməli burada bir qaldı 9. Hə, neçə ortaq olmanı sadə, hə, neçə soruşur? Mənim ləbimin hansını soruşur? İkisi burada, ikisi burada. 4 dənə 2 2. 4 dənə doğru cavab oldu. 23 C bəndi. 24-cü sual. 176-nın neçə müxtəlif sadə böləni var? 176-nı tez vuruqlarına ayıraq. 2-yə bölünür 88, 2-yə bölünür 44, 2-yə bölünür 22, 2-yə bölünür 11, 11-ə bölünür 1. Neçə müxtəlif sadə böləni var? 2 və 11. 2 dənə. 2 dənə doğru cavab olur 24 A bəndi. 25. 120 ədədinin neçə Cətdə qap. Aha. İndi biz baxırıq neçəyə? 25-ə. 25. 120 ədədinin neçə sadə böləni var? 120-nin vuruqlarına ayırırıq. 2-yə bölünür 60. 2-yə bölünür 30. 2-yə bölünür 15. 3-ə bölünür 5. 5-ə bölünür 1. Neçə sadə böləni varsa 1 2 3 4 5 dənə. Yəni e, sadə bölən. Ha, hə, vuruq soruşmur, bölən soruşur bizə dəqiqə. Bölən soruşur uşağı bizdən. Bölən soruşursa 2 3 5. Aha. Yəni sadə bölənlərin sayı müxtəlif ə, sadə vuruqların sayı qədər. Müxtəlif 2 3 5 deyilmi? Yəni, bu da sadə bölən olacaq. Doğru cavab ol dedik 5 C bəndi. 26-cı sual. Qarşıqlı sadə ədədlər cütünü göstərin. 50 və 31. Yəni yalnız özlərinə və 1-ə bölünənlər. Yəni ortaq ə, belə deyək də bölənləri yoxdur. 27-ci sual. Aşağıdakı ədədlər cütündən neçəsi qarşıqlı sadədir? 14 və 19. 9 verirəm 1 ola bilməz ola bilməz. 14 və 19. Bax bu belə. 16 20, 20 ola bilməz. 2-yə bölünür. 17 və 34 ola bilməz. 24 və 25. İkisi. 27 doğru cavab oldu. B bəndidir. 28. A və B qarşılıqlı sadə ədədlərdirsə, bunların əkobu AB-yə bərabərdir. Bax AB qarşılıqlı sadə ədədlərin əkobları həmin ədədlərin hasilinə bərabər. Əbobları isə 1-ə bərabərdir. Ona görə doğru cavab oldu 28 B bəndidir. 29-cu sual A və B Artı natural ədədləri olarsa, arçılarsa, bunların əçobları, məsələn 5 və 4, 4 və 5. Qarşı arçı ədədlər natural ədədlər, yadda saxlayın, qarşılıqlı sadədlər. Qarşılıqlı sadə ədədlər sadədlərsə, əçobları həm ədədlərin hasilinə, əboblar 1-ə bərabər. Doğru cavab olur 29, E bəndi. 30. Hesablayın. Əbob 42-56. Mən burada nə edəcəm? 7-yə bölünür də, elə deyim bunlar. 7-ni çıxardım əbobun qarşısına. Qaldı abob 7 6 8. Hətta bunlar 14-ə də bölünür. 14-ə də çıxarda biləram. Abob Burda qaldı 3 4. Abob 3 və 4 qarşıqlı sadə olduğuna görə 1-ə bərabərdir. 14 * 1 = 14. Doğru cavab oldu 30, C bəndi. 31-ci sual. Abob 126 420. Abob 126 420-dən ortaq vuruq kimi biz, deməli 2-yə böləndə 63 210. Yenidən 6-nı çıxarda bilərik. Hələ ki 6-nı çıxardaq Altını çıxardanda burada qaldı 21, burada qaldı 70. Düzdür? Təzən 7-dən ye də çıxara bilərik. 6a 7-nin 42 vurulsun, əbop 310. Əbop 310 qarışıqlı sadə olduğuna görə əbopları 42-yə bərabərdir. 31 doğru cavab oldu, C bəndi. 32 əcop əcop 42 70. 42 70. Deməli, hər birindən 7-ni çıxarsam 7, 20 e, deməli 14-ə çıxara bilsəm, çıxarda bilmirəm əslində. 14 vurulsun əçob. Burada qaldı 3 və 5. 3 və 5 qarşılıqlı sadə olduğuna görə əçobları həm ədədlərin hasilinə bərabərdir. Deməli 14-ü 5-ə vuranda 15-ə elə bir 14-ə vururuq. 150 + 60 = 210. Doğru cavab oldu 32 C bəndi. 33. Əçob 60 120. 60-ı gəlin birbaşa elə çıxardıq. 60-ı çıxarsam əçobun qarşısına qalır 60 vurulsun əçob 1 2 və bunların əkobu ilə 2-yə bərabərdir. O da bərabər 60 vurulsun 2 bərabər 120. Doğru cavab oldu 33B bəndi. 34-cü sual. Sual 34. Hər birindən kain 10 çıxardaq. 10 vurulsun əkob 45 60. Düzdür? Bölünsün 10 vurulsun əbob 45 60. Onlar ixtisar getdi. Düzdür? Deməli 45 və 60-ın qarşısında yenidən mən bərabərdir. 15-ə bunlar bölünürlər. 15-i çıxarsam, 15 hər ikisindən çıxarsam yenə bir-birinə ixtisar gedəcək. Nə qalır? Əkob 3, 4, əbov 3, 4. 3 və 4 bir də 15, 15. 3, 4. Bir-birinə ixtisar apardıq yenə əkobları 3/4-ə bərabər, qarşılıqlı sadə əbovları 1-ə bərabər 12. 34 doğru cavab oldu, B bəndi. 35, hesablayın. Əkob AB, əbov AB bərabərdir bu ədədlərin elə hasilini əslində. Yəni a vuraq b-yə. a vurusun b bərabərdir 22 vuraq 15 bərabər. Hesaplasaq 22-ni 10-a vıranda 220, deməli 15-i 2-yə vıranda 230. 22-ni daha doğrusu 5-ə vıranda 22-ni 5-ə vursaq 110, o da bərabərdir 330. Doğru cavab oldu 35 C bəndi. 36-cı suala gəlin baxaq. Ə A və B natural ədədlərdir və A 2B-yə bərabərdir. Düzdür? Bu ədədlərin əçobu ilə əbubunun hasil 242-dir. Deməli belə yazıram indi. Əgər əkop A B-ni yerinə yazıram, deməli B, yəni A-nın yerinə 2B yazıram, B-ni olduğu kimi saxlayıram. Vurulsun. Əbop 2B B, B bərabərdir 242. Əçobları 2B-yə bərabərdir. Əbopları isə B-nin özünə bərabərdir. Yəni əçobları ən böyük ədədlərdən ən böyüğünə. Əb bu blaz təbətlər ən kiçisinə bərabər 242. Burdan b kvadratı bərabər 121, b bərabər 11. b 11-dirsə a da bərabər 2 vurulsun 11 bərabər 22. Doğru cavab oldu 36 C bəndi. 37-ci sual. Əb bu 126, əb bu 156 olan 2 ədəddən biri 78. Onlarsız digərini tapın. Deməli biri 78-dir, düzdür? Biz belə yaza bilərikmi? Əkob A 78 = 156. Düzdür? Bir də Abop A 78 = 26. 26 əslində 78, deməli bu ədəd A ola bilər. Digər ədəd 26 və ya hətta 26-nın hər hansı bir misli olacaqdır. 78-ə aşmayan 26-dırsa, deməli 26 misli ola bilər. 26-nı içəvərəndə 52 52 37 doğru cavab oldu C bəndi. 52 38-ci sual. 26-dan kiçik 26-la qarışıqda sayı olan neçə natural ədəd var? 26-dan kiçik 2 ola bilməz, 1 ola bilər. Neçə natural ədəd var? 1 2 6, bəli, ola bilər. 2 ola bilməz, 3 ola bilər, 5 ola bilər. Daha sonra 6, 7 ola bilər, 9, 10, 11, 12, 13, 14, 15 16 17 18 19 20 ola bilməz 21 22 ola bilməz 23 24 25. İndi sayaq 2 4 6 8 9 10 11 12. 12 dənə doğru cavab oldu 38 E bəndi. 39-cu sual. 120 ədədinin natural bölənlərin sayını tapın. 120-nin vuruqlarına ayırsaq, sadə vuruqlarına. 2-yə bölünür 60, 2-yə bölünür 30, 2-yə bölünür 15, 3-ə bölünür 5, 5-ə bölünür 1. 2-nin kubu 3-ün üstü 1 5-in üstü 1. Natural bölənlərin sayı bərabərdir. Biz bilirik ki, həmin bu qüvvətləri bir vahid artırıb düstura görə bir-birinə vurmalıyıq. Düzdür? Bərabərdir. 4 * 2 * 2 = 16. Doğru cavab oldu 39 D bəndi. 40-cı sual, sual 40. X və Y natural ədədlərdir. İndi deyir ki, x 2x + y tək olarsa aşağıdakılardan hansı təkdir. Məsələn, mən x-ə hər hansı 1 deyirəmsə, y-ə deyəcəm hər hansı bir 3. Çünki 2 * x + y = 2 * 1 + 3 = 5. Şərti ödəsin deyə. İndi hansı təkdir deyirsə, gəlin burada E variantına baxaq. XY hasilinə baxaq. 1 * 3 = 3 tək şərti ödəndi. Doğru cavab oldu 40 y bəndi. Əslində belə mən baxan kimi bilirəm. Ölə, əgər baxa bilmirsinizsə a variantı yoxlayıb qoymalısınız. x kvadrat + 1. Yəni e, 1 x kvadrat + 1-dirsə bizim x-imiz 1-dir də 1 + 1 = 2 olmadı. Cüt oldu. Bu şəkildə bir-bir yerinə qoyub yoxlaya da bilərsiz. 41-ci sual. Biri digərinin yarısı olan iki natural ədədin əbubu. Biri deməli x olsun, digəri 2x olsun. Bunların əbubu əbubu kiçiyinə bərabərdir. Əbov beləlikdə, yəni x = 18, belə yazaq. Əbov x2x. Bu ədətlərin kiçənini götürəcəyik. Bərabər 18-dirsə x = 18. Əkobları da bunların böyüyü 36 tamamilə doğrudur. Deməli x = 18-dirsə bu ədətlərin cəmini tapın. 18 + 36 = 54. Doğru cavab olur 41 A bəndi. 42-ci sual. Rəqəmlərin cəmi 16 olan ən kiçik üç rəqəmli ədədin rəqəmləri hasilini tapın. Rəqəmlərin cəmi 16dəsə 1 ən kiçik soruşursa mən birdən başlayıram. <coughs> Deməli, ıı, 16 verir də bizə. Düzdürmü? 2 versək 13 ola bilməz. 16-dan 1 çıxanda 15 qalır. Mən bura 5 yazsam, 6, bura 6 yazıram. Necə elədi? 7 169. 169. Ən kiçik rəqəmləri cəmi 16 olan ədəddir. 1+6+9= Cəm soruşmur axı bizdən elə bir. Hə, bizdən hasil soruşur. 1 vuraq 6 vuraq 9 bərabər 54. Doğru cavab oldu 42 A bəndi. 43. 3A 4 ədədini 9-a bölsək qalıqda 1 alınır. Deməli, rəqəmlərin cəminə baxın. 3A4. 3 + A + 4 bərabərdir 7 + A-dır. Əgər qalıqda 1 alınarsa, deməli bu A, e, məsəl bu A-ya 2 versək, A-ya 2 versək 9 elyər. Düzdürmü? Əgər mən A-ya 3, 3 versəm, 3 versəm Bu o nədir? Onu da 9-a böləndə bir dəfə düşür. 41 şərtə ödəyir. Deməli mən a-ya neçə verdiyim? a bərabərdir -ber 3 verdim. Doğru cavab oldu 43, E bəndi. 44-cü sual. Sadə vuruqların sayını tapın. 24-ü vuruq 24-ü kvadratı + 36-nın kvadratı. 24-ün vuruqlarını artsaq 2-yə bölünür, 12-yə bölünür, 6-ya bölünür. Deməli 2-yə bölünür, 3, 3-ə bölünür, 1. Yəni 2-nin kubu vuraq 3-ün üstü 1 və bunu da kvadratı olacaq 2-nin üstü 6 vuraq 3-ün üstü 2 bu şəkildə. Daha sonra bunu yazmış olduq. 36-nı vuruqlarına ayırsaq 2-yə bölünür 18, 2-yə bölünür 9, 3-ə bölünür 3, 3-ə bölünür 1. Yəni 18-i yaza biləcəm ki, 18 yaz yaz 2-nin kvadratı 3-ün kvadratı bonda üstün kvadratı varsa 2-nin üstü 4 3-ün üstü 4. Gəlin bunları cəmləyək. 2-nin üstü 6 vuraq 3 kvadratı vuraq, üstə gələk. 2-nin üstü 4 vuraq 3-ün üstü 4. Mən burada ortaq vuruq görürəm. Yəni ortaq vuruq kimi 3-ün kvadratı ilə 2-nin üstü 4-ü çıxardıram. Burada qaldı 2-nin kvadratı üstə gələk. Burada qaldı 3-ün kvadratı. Düzdür? Bərabərdir. 3-ün kvadratı vuraq 2-nin üstü 4 vuraq 9-un üstə 4-də vuraq 13-ün üstü 1. Baxın gör nəyə gəl aldıq. İndi deyir ki, şey biz də Nədir? Sadə vuruqların sayı 3, 2, 13. 3 dənə. 3 dənə oldu. Doğru cavab olur. Sadə vuruqların sayı. Hə, vuruqların sayı. Bir dəqiqə. Mən niyə bunu bölən kimi başa düşdüm? Bəs 2 dənə bundandır, 4 dənə bundandır. 2 + 4, yəni 2 dənə 3 var, 2 dənə 4, 4 dənə 2 var. Bir dənə də 13 var. Bərabər 7. Doğru cavab oldu 44, E bəndi. 45-ci sual. Sual 45. 4 ardıcıl cüt natural ədədin cəmi 84 olarsa, ardıcıl cütdür. x + x + 2 + x + 4 + x + 6 = 84. 4x + 2 + 12 = 84. 4x = 70. x = 18. Bu ədədlərin ən kiçiyi 18-dir, ən böyüyü 20, 22, 24-dür. Ən böyüyü 24-dür. Düzdür? Bunların da cəmləsək 2 40 2 düşmüş olur. 45 doğru cavab oldu, B bəndi. 46. Ədədlərin ən kiçik ortaq bölünənini tapın. Əkobu soruşur. Əkob 2-nin kubu. Nöqtə verəcəm. Onu yazıram ki, onun kvadratını yaza bilərəm ki, onun 2 x 5 kimi yazıramsa, kvadratı varsa 2-nin kvadratı, 5-in kvadratı. Bir də vurusun 15, 3 x 5 kimi yazıram bunu. 3 x 5. Belə. İndi mən bu üçün əkobunu tapmaq üçün görə nə edəcəm? Burda bax bu ikisinin birinci əkobunu tapıram. Bu ikisinin əkobu eləcəkdir. Əkob, hələ bir belə, belə yazım. Bunların ikisinin əkobu böyük böyün ayrılışını götürürük. 2-nin kvadratı vurulsun 5-in kvadratı. Digərində olmayan. Digərində biri artıq qaldı da, yəni 2 olmadı. Bir, bir də 3 vurax 5. İndi bunların əkobunu tapsam böyün ayrılışını götürürəm. 2-nin kubu vurulsun 5-in kvadratı. Düzdür? Digərində olmayan 3 vuruğu olmadı. O da bərabərdir. Ədədi tapın, düzdürmü? 8 24 24 vurax 25. Bunu hesabladı. Və bərabərdir 600. Doğru cavab oldu 46 C bənd. Gördünüzmü? Mən ayırıqlıqda əkobları tapıb o şəkildə həll etdim. 47-ci suala baxaq. Sual 47. -di. Deməli a/2 = b/3-dürsə, burada yaza bilərik 3a = 2b. Deməli burada a = 2k, b = 3k. Bu şəkildə oldu. İndi əbob A B-nin yerinə, baxın, əbob A-nın yerinə yazıram 2k, B-nin yerinə 3k. Bərabərdir 3. Bunların əbobları 6k-dir. 6k = 6K 3. k də bərabərdir 1/2. 3-ü 6-ya böləndə 1/2. -bölə əbobları, ay, əçob hesablamış, ə, yazıb əçob hesablamışam. Üzrəsizsə əbobları 1 eləyir. Daha doğrusu k eləyir, çünki k hər ikisində ortaqdır. k = 3 Bu necə hesabladı? K-nı çıxardıq, bax Əbovun qarşısına. Burada qaldı Əbov 2 3 = 3. Əbov 2 3 qarışıqlı sadədir, 1-ə bərabərdir. Yerdə qaldı K = 3. Deməli a = 6, b = 9. Bunların cəmini soruşur. 6 + 9 = 15. 47 doğru cavab oldu, C bəndi. 48. 657 ədədindən hansı ədəd çıxmaq lazımdır ki, alınan ədəd 3 5 6 9 ədədlərinə qalıqsız bölünsün? Deməli mən bu ədədlərin açub 3 5 6 9 Tapmalıyəm əçobunu. Düzdür? 3 ilə 5-in əçobu 15 idi. Deməli yazıram ki, əçob 15 6 9. 15 və 6-nın əçobu nəçə eləyir? 15 ilə 6-nın əçobu 30 eləyir. Düzdür? 30 9. 30 ilə 9-un əçobu da 60 90. 90-dır. İndi 6507-ni isə deməli bu 90-ın mislində çiqalxız bölünsün də deyirəm və 65-ə yaxın olmalıdır. Hardasa bunu 90-ı vursaq 70 mislinə 6300-dür. Düzdür? 6507-ni qıraqda bir dənə bölə tam dəqiq bilmək istəyiksə 6507. E, 72-yə vuraq. 90 vurulsun 72. 72 mislini tapaq. 90-ı vurum 72-yə. Bunu da hardan tapdım? Göy, onu da baş salım. 6507-yə yaxın bir ədəd lazımdır, düzdür? 90-a böləndə təqribən 72-də nə qədərsə belə bir ədəd düşür. Düzdür? Bunu digəri bizə lazım deyil. Tez 90-ı vurun 72-yə. 6507-ni əmin olun ki, aşmayacaq. 90-ı vurduq 72-yi 6480-dir. Görürsüz, 6480. Deməli, hansı ədədi çıxmaq lazımdır? çıxırıq 6480 = 27 ədədini. 48 doğru cavab oldu, C bəndidir. Gördünüz, açılmadı. Çünki bunun axı bunun qalığı var, yəni belə deyirəm, yanında bir ədədi var, o bizə maraqlı deyil. 49-cu sual. Sual 49. A natural ədədi 3, 4, 5 ədədlərinin bölüncüsütə qalığı da qalınır. Deməli mən bunların əkobunu tapıram. 3, 4, 5 = 60 edir bunların əkobu. Qalıq hərdən aldım. Bax necə hesabladım. 3-ü 3-ü də qarşılıqlı sadədir olduğuna görə bir-birinə vurdum. Qalxı 2 qalır deyə 60 + 2 = 62. A nə qədər qiyməti olur? 60 49 C bəndi. 50-ci sual 2-nin kubu 3-ün kvadratı bir də 5 ədədlərinin əkobunu tapın. Bunlar yenə bir-birinə qarşılıqlıdır. 8 vuraq 9 vuraq 5. 72-ni 5-ə vursaq 360. Doğru cavab oldu. 50 D bəndi. 51 Artı cüt və ardıcıl iki, iki tək ədədin əbopları cəmini tapın. Artı cüt ədədlərin əçobları həmin ədədlərin hasilinin yarısına bərabərdir. Yəni ardıcıl 1x olsun. Digər də olsun məsələn x+2. Bunların əboplarını soruşur. Əçob demir. Hə, əbop əbub soruşur. Əbopları ardıcıl cütsə x-ə bərabərdir, ardıcıl tək isə 3, 5 vəsailə 1-ə bərabərdir. O da bərabərdir 3. Bu 2-dir, bu 1-dir. Cəmlləri etdi 3. 51 doğru cavab oldu, B bəndidir. 52-ci sual. 4-ə bölünən bütün üç rəqəmli natural ədədlərin sayını tapın. 4-ə bölünür üç rəqəmlidirsə, bu 100-dən başlayır. 100, 104 və s.ə. 1000-də bölünür deyə ən kiçiyi 9996 olacaq. Bunların sayını tapanda böyük ədəddən kiçidə çıxıb aralığındakı fakt 4-dür. Bölüb 4-ə üzərinə həmişə bir cəlməlik qaydası belədir. Deməli 896 qalır, bölürük 4-ə. 224 üzərinə 1 gəlir, 225. Doğru cavab oldu 52 D bəndi. 53-cü sual. Sual 53. Əçob AB 7-yə bərabərdir. A 0-dan fərqlidir. A+B cəminin tapın. 0-dan fərqlidir və bir-birindən də fərqlidir. Deməli əçob AB 7 o zaman bərabər olar ki, ya da saxlayın, ya bu 7 7 olsun. Amma bu zaman bərabərlik işarəsi ödənilir də, ödəmir. Ə, çop, aha. Ya da ki, bu 1.7 olsun. 1.7, bu da 7-yə bərabər. Onda 1 + 7 = 8. Cəmi soruşur. Doğru cavab oldu 53, A bəndi. 54-cü sual. Sual 54. Hasilli 33780 olan iki ədədin ortaq olmayan sadə vuruqlarının hasili 420 idi. Bu ədədlərin ƏBOBunu tapın. Hasilli baxın A * B = 3780. 80. C = 420, düzdür? AB ob düsturdan yazaq. AB = kökün altında A vurusun B bölək C. Kökün altında 3780-i bölürəm 420-yə. Sıfırlar getdi. O da bərabərdir. 378-i 42-yə bölsək, 43-ə 42 bölməlik 9 düşür. Kökün altında 9 - 3. Doğru cavab oldu. 54 D bəndi. 55-ci sual. 1-dən 50-yə qədər 4-ə bölünən neçə dəd var? 4. Düzdür, səkkiz və sarı ən sonuncu 48. N bərabərdir? 48-dən 4 çıxırıq, böyükdən kiçiyi çıxırıq. Aralarındakı fərq 4dur da. 4 4 artır. Bölürük 4-ə isə 1 gəlir. 11+1=12. 55 doğru cavab oldu, B bəndi. 56-cı sual, sual 56. Əbop AB=70, Əkob AB=340 olarsa, AB hasilini nəyə bərabərdir? Biz bilirik ki, bax Əkob AB vurulsun ab ab düsturu əsasən a vur x b hasilinə bərabər düzdür gətirib yerinə qoysaq a-nın yerinə 340 ab-un yerinə 70 yazsaq elə ab hasilini tapmış oluruq 340-ı da 70-ə vursaq 23800 deməli a vurulsun b bərabərdir 23800 alarıq bu da 56 doğru cavab olur e bəndi 57-ci sual a və b natural ədədlərdir a vurulsun b bərabərdir 252 İki ədədin orta ortaq olmaması halında bu bulan hasil 7-dir. Əb-Ab-Ab-i tapın. Yenə bayaqki düstur. Ab AB bərabərdir kökün altında A vurax B bölək C. O da bərabər. 252-ni bölməli 7-yə. 252 7-yə bölsək kökün altında 36 çıxır burdan 6. Doğru cavab oldu 57 E bəndi. 58-ci sual. AB ç rəqəmli ədədi üçün. Deməli mən bunu açıram birbaşa. 10a + b - 10b - a qarşısında mənfi nəzərə alıram. Bölünsün a + b = 5. Burdan sadələşdirsəm 9a - 9b = çarpaz vururam 5a + 5b. Bir tərəfə keçirsəm 9a = 10 9dan 5 çıxıb 5 çıxıb 4 = 14b. 2-yə bölsəm deməli 2a = 7b. Deməli a = 7, b = burdan baxım A7 B2 almış oluruq. AB hasilini soruşur bizdən. 2 vurulsun 7 bərabər 14. Doğru cavab oldu 58 D bəndi. 59-cu sual. Sual 59. Cəm toplananların birindən 6 dəfə böyükdür. Toplananın biri 40 olsun, biliks olsun. Cəm də oldu 6x. Ax 6 dəfə böyükdür deyir. Bir tərəfə keçirsək 5x bərabərdir 40, x bərabər 8. Digər toplananı tapdıq 8 toplanların fərqlərin modulunu tapın. Yəni 8 - 40 olsun da, o da bərabər 32 doğru cavab olur 59 E bəndi. 60-cı suala baxaq. Sual 60 3 < 4n - 5 < 19. Hər tərəfin üzərinə 5-i Bu şərtə deyən n natural ədədlərin sayını soruşur. Hər tərəfinə 5 gəlsə 8 < 4n < 24-dan. Hər tərəfi 4-ə bölsək, 2 4-də birə vursaq 2 < n < 6. Düzdür? İndi 3 4 5. 3 dənəsi. 3 dənəsi ödəyir. 60 doğru cavab oldu. A bəndi. 61-ci suala baxaq. Sual 61. Anar və Vaqif 286 metr olan məsafəni addımla ölçürlər. Ananın addımı 65, Vaqifin addımı isə 55 olarsa. İndi bəs nə deyir? Anlanan əlaqız da neçəfə üstə düşər. Neçəfə üstə düşər sözsə, e, yəni belə deyim də, anlaşılıb varsa yadda saxlayın ki, bu tip məsələlərdə həmişə əkubdan istifadə edəcəyik. E, Ətrob 65 55. 65 55. 5i çıxarsaq burdan 5 vurulsun 13 vurax 11 edər. Düzdür? Təbii ki, bu santimetrlə söpət gedir. qarşıqı sadədlər. Aha. 55-i vururam 13-ə. 715. 715 santimetr. Axı bizim də məsafəmiz 286 metrdirsə, bu da 28600 santimetr deməkdirmi? Bəli. Neçə dəfə ə, ayaq izləri üst-üstə düşə soruşur deyə 28600-ü bölərik 715-ə. Bölək 28600-ü 40-da bölək. 715 40 dəfə düşə. Deməli 40 dəfə ayaq izləri üst-üstə düşər. 61b Çəhbi oldu. 62-ci sual. Nəzə... Həmişə diqqət edin. Bax, burada metr verilib, amma ayağın ölçüsünü, yəni izin ölçüsünü verib santimetr. Ona həmişə diqqət etmə... etməyə çalışın. 62-ci sual. Hasilin 9-a bölməsindən alınan qalığı tapın. Son rəqəmləri bir-birinə vururam. 9 * 7 dəfə 5-in 35, düzdür? Aha. 5 * 7 = 35. 35-i böləcəyəm mən 9-a. Bərabər 3 dəfə düşür 27, qalıq qaldı 8. Qalığı soruşur, doğru cavab oldu 62 B bəndidir. 63-cü sual. Ədədə 4-ə bölüdükdə 3. Ədədə 4-ə bölünməsi üçün baxın, 6x71 ədəd variantı da, düzdürmü? Əgər bu 70 olsaymış 4-ə bölünəsilmiş. Çünki son iki rəqəmi 4-ə bölünürsə, ədəd 4-ə bölünür. Qalığının 3 olması üçün bu ya 73 ola bilər, ya 70, deməli e, belə deyək də, 70, 74, 77 ya 73, ya 77 ola bilər. Düzdür? 5-ə böləndə qalıq 4 alır. 5-ə bölünəndə qalıq da 4 alınması üçün E, deməli son rəqəmiz 0-la, 0-lə və 5-lə bitir. 0-ın üstünə deməli 4-cəndi 4, 0-ınsa 5-cəndi 5. 5. Bir dəqiqə mən şərti yenidən oxuyum. Ədədi 6x7y, düzdür? y, y yazmırıq. 4-ə böləndə qalıqda 3. 4-ə bölünürsə, deməli sonu 70, 74 və ya da 78 ola bilər. Bu halda 4-ə bölünəcək. Amma, ə, belə deyək. Ta doğrusu 72, 76, 72 və 76 olsa 4-ə bölünəcəkdi. Ağar bu qalıqda 3 alınırsa, üzərinə 3 gəlirəm. Ya 75 ola bilər sonu, düzdür? Ya da 79 ola bilər. İkisindən biridir. Artıq bunların üzərinə qalığı gəldim. Keçəy növbəti mərhələyə. 5-ə böldükdə qalıq 4 aldı. 5-ə böldükdə qalıq 4dansa 75 beşə bölünür. 75 ola bilməz. Deməli 79 da həqiqətən baxın 5-in üstən 4 gəlib 9. Tamamilə doğru. Mən y-ni tapdım. y = oldu 9. Həmin ədədin 3-ə bölündüyünü bilərək 3-ə bölünürsə, deməli 13 22. 22-də 8 = 2 ola bilər. x + y-nin də ən kiçik qiymət bax 2 ola bilər, 5 ola bilər, 8 ola bilər və s. ən kiçik qiymətini deyirdiyə mən ən kiçiyini götürəcəm. 2+9=11. Doğru cavab oldu. 63 D bəndidir. 64-cü sual. A fərqli B şərti daxilində 4 rəqəmli A23B ədədi verilibdir. 6-ya tam bölünürsə A+B-nin ən böyük qiymətini tapın. A ilə B bir-birindən fərqli olmalıdır. Əgər 6-ya bölünürsə 2-yə və 3-ə bölünməlidir. 2-yə bölünməsi üçün sonu 0, 2, 4, 6, 8 ilə bitməlidir. Tutaq ki, mən birinci halda A23B 10 Apple spin ən böyük qiymətini soruşursa mən A-ya ən böyük qiyməti verəcəm. A 2 3 8 qiyməti verirəm. Düzdür? Bu ədəd əgər 3-ə 3-ə bölünməlidir, elə deyilmi? 3-ə bölünməlidirsə, rəqəmləri cəminə baxıram. 10 13. Onda A ola bilər 3-ə bölünməsin 15, 2, üzərinə 3 gəlirəm. 5 8. Amaç yerində burada bir iş var. Burada bir iş var ki, burada ən böyük 8-dir, amma 8-i götürə bilmərəm. Şərt verib ki, A ilə B bir-birindən fərqli olsun. Belə, onda mən digər böyüyü götürəcəm, 5-i götürəcəm. Onda A = 5, B = 8. 8 + 5 = 13. Doğru cavab oldu 64 C bəndi. 60 5-ci sual. İki rəqəmli ədədin təkliklərinin sayı onluqların sayından 4 vahid kiçikdir. Deməli, bu ədədin rəqəmləri tərsinə düzsə də alınan ədədin cəmi 66-ya bərabərdir. Belə bir ədəd tapın. İki rəqəmli ədədimiz olsun AB. Təklənin sayı onluğun sayından 4 vahid kiçikdirsə, tutaq ki, məsələn 1 və 1dirsə, təklənin sayı kiçikdir, elə deyilmi? 1 də 51. Məsələn, ədəd bu şəkildədir. Başa düşdünüz? Yəni bu B bərabərdir, yəni belə deyək də, bu daha kiçik olduğuna görə A bərabərdir 4 + B şəklində yaza bilərik. Bu ədədlə onun rəqəmlərinin tərsinə düzənləndə oğuldu BA ədədi. Alınan ədədin cəmi. Alınan ədədin bu ədədlər onun rəqəmlərini tərsə düzdükdə həmin ədədlə, bax AB ilə BA-nın AB + BA bərabərdir cəmi 66-dır. Onda bunu açsam 10A + 5 + 10B + A = 66. 11A + 11B = 66. 11-ə bölsək A + B = 6. A-nın yerinə 4 + B yazsam, 4 + B + B = 2B = 6. B = 3. B bitsə A da bərabər olacaq 5. Verilən ədəd, ədəd tapın 51. Verilən ədədimiz 51-dir. 65 mən təsadüfən yazmışdım. İnanın, təsadüfən göstərmək üçün yazmışdım. Gəldi düz çıxdı 65 doğru cavab oldu, B bəndi. 66-cı sual. Sual 66. Nə deyir? Bir-birinin 5-dəki hissəsi olan. Biri yəni x-dirsə, digəri də olsun 5-də 2x, düzdür? Bunların əbovu. Əbov Əbub. Baxın, bu x-i mən 5də 5 yaza bilərəm çünki 1-dir də elə deyilmi? Bunu da yazıram 5də 2x = 6-dır. 5də 1-i əbovun qarşısına çıxardıram. 5də 1 vurulsun əbov. Nə qaldı? Hətta 5də 1x-i çıxardıram. 5 qaldı, bir də 2 qaldı = 6. 5 və 2 qarşılıqlı sadətdə olduğuna görə əbovları 1-ə bərabərdir. Buradan x / 5 = 6 x də = 30 almış olaruq. Bu ədədlərin cəmini tapın. biri 30-dur, digəri də bunun 5də 2 hissəsi. 30-u vuraq 5də 2-yə 12. Cəmi də cəmlərini dedik 42. Doğru cavab oldu 66 A bəndi. 67 n-in neçə natural qiymətində kəsr naturaldır? Deməli biz bunu parçalayaq. Baxın belə. Belə yaza bilərik. 2n bölünsün n + 6 bölünsün n = n + 2 + 6/n. Natural olması üçün n-in natural 6-nın bölənləri almaq lazımdır. 1 2 3 6. 4 dənə 67 doğru cavabı oldu. A bəndi. 68-ci sual Sual 68-ə baxaq. Ödəyənin natural ədədlərin sayını tapın. 7 < n + 3 < 15. Hər tərəfin üzərinə -3 gəlsək, 4 < n < 12. Hər tərəfi 1/2 vursaq, 2 < n < 6. n-lərin sayını soruşursa 3, 4, 5, 3 dənə. Doğru cavab oldu 68. 12 12-ni 2-yə böləndə 6. 4 Tamam, ən natəqədlərin sayını tapın. 3, 4, 5, 3 dənə. 68 B bəndidir. 3 qiymət qoyanda baxın, gəlin 3 qiyməti qoyaq. 6 9 eləyir, ödəyir. 4 qiymət qoyanda 11 olur, ödəyir. 5 qiymət qoyanda 13 olur. 6 artıq ödəmir. 3 dənədir. Cavabda biz sizə nə verilibdi? Cavabda deyib, deyir ki, 2 dənədir 68 A verib, olmaz. 3 dənədir. 68 doğru cavab olur B bəndi. Dərsə davam edək. 69 3 üstü 49 natural bölənlərin sayı t bərabərdir 49 + 1 bərabərdir 50 dənə. Qüvvət 1 vahid artdı. Doğru cavab oldu 69 D bəndi. 70 Əbubu 26-a ki bu 156 olan iki ədədlərdən biri 78-dir. O bir ədədi tapın. Deməli Əbə bu e, 78-də 26-nın bu bayaq təkrar ki deyil 70C bəndidir. 26 vuraqça 52 təkrar sual salıblar. 71-ci sual: Qismət bölənindən 17 dəfə kiçikdir böləni tapın. Tutaq ki qismət bölünəndən bax bölünən x olsun, 1x olsun, 1y olsun, o da bərabər qismətə bölünən bölünəndən 17 dəfə kiçikdir. Deməli bu 17x-dir. Mən buna bir x yazıram. Düzdür? Böləni tapın. y-ni soruşur məndən. Burda n y-ni tapmaq üçün 17x-i bölməliyəm x-ə bərabər də 17. Doğru cavabı oldu 71 C bəndi. 70-ci sual. Aşağıdakılardan hansı ıı, doğrudur? Burada doğru olan həmişə bax bu C variantı olur. Tək ilə cütün cəmi və ya fərqi həmişə təkdir. Məsələn 5 + e, cüt deyirəm 4 = 9. 5 - 4 = 1. Cüssə həmişə tək, həm cəmi, həm fərqi həmişə tək ödəyir. 73. Sadə dədə göstərin. 160 sadə deyil, 160 sadə deyil. 150 sadə deyil, 160 sadə deyil. 157. -dir. 73 doğru cavab oldu B bəndi. Nəyə görə mən belə dedim? 160 sonu cütdür, cütdür, cütdür. Bunlar getdi. Sonun cütsə kiə bölünür, deməli sadə sadəlikdən söhbət gedə bilməz. 153-də rəqəmlərin cəmi e, 9 eləyir, 3-ə bölünür, 9-a bölünür, olmaz. Ona görə doğru cavab qalır B bəndi. 74 aşağıdakılardan hansı sadə deyil? E, 91 sadə deyil, çünki 13-ə bölünür, 7-yə bölünür. 74 doğru cavab oldu D bəndi. 75 azalan çıxılandan 7 dəfə böyük Azalan, azalan çıxandan azalan çıxılan fərq. Deməli bir 7x olsun, digəri x olsun. Digər olsun. Fərqi 54. Düzdür? Burdan 6x = 54, x = 9. Azalan ilə fərqin. Azalanımız oldu 9 dəfə 7-nin 63 + 54 = 117. Nəsar azalan ilə fərq. 117. Bir də baxın, bir də yenə baxım. Azalan çıxılandan 7 dəfə böyükdür. 7x6x = x = 9. Düzdür. Azalana ilə fərqinin cəmini tapın. 117. Deməli indi kitabın növbətə səhfi cavabı 72 veribdi. 72 bilirsiniz nədir? Azalanın ilə çıxılanın cəmi 72 verir. Ağar bunu soruşmalı da yəqin. Azalanınla fərqin yox, azanan ilə çıxılanın. Çıxılanın cəmini soruşsa, bəli, doğru cavabı olar 70. 63 + 9 = 72. 76-cı sual. Sual 76. Bölən 14, natamam qismət 7, qalıq 0 olan çox olarsa, bölünəni tapın. Bölünən x bölünsün 14 = 7, qalıq 13. X = 14-ü vuralıq, 7-yəsin 13 gələrik. E, deməli 98, üstün 13 gəlsək 1, 111. Doğru cavab oldu 76 B bəndi. 77-ci sual. M-nin hansı qiymətində qiymətində, deməli nə verir bizə? 2000 M ədədi 8-ə tam bölünür. 8-ə bölünməsi üçün ə, son 3 üç rəqəmi 0-lə bitməlidir. Ya burada 0 olmalıdır, ya da son üç rəqəminin son üç rəqəminin əmələ gətirdiyi ədəd 8-ə bölünməlidir. Deməli burada mütləq 8 olmalıdır ki, 008 8-ə bölünsün deyə 77-də doğru cavab oldu D bəndi. 78 məxrəci 56 olan necə ixtisar olunmayan düzgün kəsri var? 56-nın vuruqlarına ayıraq. 28 2-yə bölünür 14, 2-yə bölünür 7, 7-yə bölünür 1. 2-nin kubu vurax 7-nin üstü 1. Deməli yazırıq ki, 56 vurulsun 1-nin -1/2, 1-nin -1/7. Bərabər 56 vurulsun 1/2 vurax 7-də 6. Burada qaldı 14 4 ixtisar getdi 24. Deməli 78 doğru cavab oldu, A bəndi. 79. Cədvəldəki natural ədədlər, bütün ədədlərin hansı hissəsini təşkil edir? 1 2 3 4 5 6 7 8. 8 dənə ədəd var, düzdürmü? Natural 5 2 524 3 səndə natural ədəd var 8-də 3 hissəsi. 79 doğru cavab oldu, E bəndi. 80-ci sual. Natural ədəddir xtdə. 15-ə böldürükdə qalıq 8 alınır. Qalıq 8 alınırsa elə 8-in özünü götürün. 8-i 5-ə böldürükdə 8 bölünsün 5 bərabərdir 1, qalıq 3. Doğru cavab oldu, 80 A bəndi. 81. Ədəd 4-ə tam bölünür. Ədəd 4-ə tam bölünürsə son üç rəqəmini götürün burda A 6-dır, düzdür? Son çırağın 4-ə bölünməlidir. Bu 16 ola bilər, düzdür? 26, 36 ola bilər, 46, 56 ola bilər, 66 yox, 76 ola bilər. Bu qədər məncə. Ola biləcək qiymətlərin cəmi. Bu da bizə verir bir dəqiqə. A-nın ola biləcək qiymətlərinin cəmi. 26-ya bölünmür 16. Iı, 36 bölünür, 46 4-ə bölünmür, 56 4-ə bölünür, 66 4-ə bölünmür, 78 87, 90 ola, 9 ola bilər, 96 də bölünür axı, onu unutmuşam. İndi 10, 20, 25, doğru cavab oldu 81 D bəndi. Davam edək 82 sual. K-nin neçə qiymətində natural ədəddir? K-da 4 + 5 + 7 = K-da 12 16, düzdür? Natural ədolmaç üçün k = 1 ola bilər, 2 ola bilər. Yəni 16-nın bölənləri. 4 ola bilər, 8 ola bilər, 16 ola bilər. 5 dənə. Doğru cavab oldu. 82 B bəndi. 83. Ədədi 7-yə böldükdə alınabilən bütün mümkün qalıqların cəmini tapın. Yəni 7-dən kiçik ədədlərin cəmini soruşur. Çünki bölən mütləq qalıqdan böy olmalıdır və yoxsa qalıq böləndən kiçik olmalıdır. 4 + 5 + 6 = 10 20 21. Doğru cavab olur. 73 A bəndi. 84-cü sual: Natural ədədi 50-yə böldükdə alına bilən ən böyük qalığı tapın. Ən böyük qalıq 49. Bir bayıçıq. 84 doğru cavab oldu. B bəndi. 85 3A4 ədədini 9-a böləndə qalıqda 1 alınır. Deməli 3A4 ədəd düzdür. 7 üzərinə 2 gəlsəydik bu belə deyək Köməsmür 9 olası imiş, rəqəmlərin cəmi 9-a bölünəsi imiş. Axı bu a=2 olanda 9-a bölünür, düzdür? Axı qalıqda 1 qalır, ona görə üzərinə 1 əlavə edirik. A oldu 3. 85 doğru cavab oldu, E bəndi. 86. 126 və 60 ədədlərinin ortaq olmayan sadə vuruqların hasilini tapın. 126-nı 2-yə vuruqlarına ayıraq. 63 3-ə bölünür, 21 3-ə bölünür, 7, 7-yə bölünür 1. 60 2-yə bölünür, 30 2-yə bölünür, 15 3-ə bölünür, 5 5-ə bölünür. 1 2 2 3 3. Başqa var mı? Yoxdur. Ortak olmayın. Burada 21 qaldı, 21. 3 də 7-dən 21. Burada da 10 qaldı, 2 və 5. Düzdür? 21-i 10-a vursaq 210. 86 doğru cavab oldu, B bəndi. 87-ci sualımıza baxaq, 87. Deməli nə versəsin 7-ci sualda deyir ki 12 18 24-ə bölmütə qalıqda 3 alınır. Deməli bunların əkobunu tapmalıyıq. Əkob 12 18 24. 12 18 24. Hər biri 6-ya bölünür deyə 6-nı çıxardıq əkobun qarşısına. 12 18 deməli burada qaldı 2 3 4. 6 vurulsun 12. O da bərabər 72. Qalıqda 3 alınırsa 72 + 3 = 100-ünə 3 gəlirik. Həmin qalığı 75. Doğru cavab oldu 87 yey bəndə. 88-ci suala baxaq. 88. 120-nin natural bölənlərin sayı. 120-ni vuruqlarına ayırın. 2-yə bölünür 60, 2-yə bölünür 30, 2-yə bölünür 15, 3-ə bölünür 5, 5-ə bölünür 1. 2-nin kubu, 3-ün üstü 1, 5-in üstü 1. Natural bölənlərin sayı olur 3+1, 1+1, 1+1. Yəni 4*2*2=16 və des x + 4-dür. Bu 16 bərabərdir x + 4. Burdan 2x = 12x = 6. X-i tapın, doğru cavab oldu A bəndi. 89-cu suala gəlin baxaq. Sual 89. Nə deyir? A4B üç rəqəmli ədədin 10-a bölünməsindən alınan qalıq 7-dir. 7-dirsə deməli B bərabər mütləq 7 olmalı. Çünki sonu 0 olsa ona bölünməmiş, üzərinə bir 7 gəlirik. Ədədimiz A47 oldu. Bu ədəd 3-ə bölünərsə də bölünürsə a bərabərdir. Rəqəmləri tam 11dirsə 1 ola bilər 12. İndi 3 vahid artıraq. 4 7. Ala biləcək qiymətlərin cəmi də 1 + 4 + 7 = 11 12. 89 doğru cavab oldu b bəndi. 90. Natural ədədə 12-yə böləndə qalıqda 6 alır. Bu ədədi 3-ə böləndə qalıqda 6 alınsa, 6-nı 3-ə böləndə 2 dəfə düşür. Qalıq nəticə düşür? 0. 6 bölünsün 3 = 2, qalıq 0. Düzdür? Onlar görə biz doğru cavab götürürük, E bəndi. 91-ci sual. A, B, C üç artılı tək natural ədədlərdirsə, məsələn A = 1 olsun, B = artılı tək dəyər 3 olsun, C = 5 olsun. 2B - C / A. 2 * B. 3 dəfə 2-nin 6 - 5 / 1 = 1-ə bərabərdir. bərabərdir. 91-in doğru cavabı oldu 1. Artıq açıq suallara baxırıq. 92-ci sual. A, B, C natural ədədlər üçün A = 83, B, ABC 83. Deməli naturaldsa əgər bunlar ə, və ABC də 83-ə bərabərdir. Baxın görə nə yazılıb, nə qəşə yazılıb. A = 83, B, əgər B-yə mən 1 versəm, A bərabər olacaq 83. Onda ABC 83-ə bərabərdir. A-nın yerinə 83 yazsam, B-nin yerinə 1 yazsam, C vurax C 83. C də bərabər olacaq 1. Qiymətlər məlum. Düzdür? İndi B kvadratı 1 + 2C. Bax burdan yazıram. B kvadratı 1 + 2C. C-miz də 1. Üst, ıı, bir də 2-yə vuran da 2 + 83, o da bərabərdir. Almış olduq 86 bizim doğru cavabımız. 93-cü sual: a^2 b^3 ifadəsinin 9-a bölünməsindən. Deməli, bunu kvadratda kvadratə yüksətsək, sonu 7dirsə kvadrat olur da 49. 49-u bölsək 9-a düşür neçə dəfə? E, 9 dəfə 4, 5 dəfə qalıq qaldı 2. Bu qalıq 2. 2 vurax, yadda saxlayın. İndi b-nin sonuna baxın. Sonu 6-dırsa, 6-nı kubu olur 216. Düzdür 216. Bölün 9-a. 216-nı 9-a bölsək, əlbəttə qalıq qaldı 0. Daha da başqa bir yol gedək. Burada qalıq düz yazmadım mə. İndi baxın, bu rəqəmləri cəmlə bir dəyənə baxaq. 7 12 7 12 18 25. 25-i bölürəm tez 9-a. 9-a bölsəm 2 dəfə qalıq qaldı 7. 7-nin kvadratı 49 vuraq. Daha sonra İndi e, B-nin rəqəmləri cəminə baxıram. 5 10 20 27, düzdür? Böləndə 9-a bərabərdir. 2 dəfə düşür, qalıqda 2. Iki. 2-nin də kubu 8-dir. 49 - 8. 49-u 8-ə vursam, deməli burada qalıq qalır 2. 16 16 9 8 dəfə qalacaq, səhv eləmirəmsə. Yenə də baxaq. 49 bəlkə səhv vurdum. 9 dəfə 8-i 72 yazaq. 3 yadda 32 3 de yadda 35 7 de yadda 32 7 de 392 392 etti bu 390 için de böyle indi neçeye 9'a 4 defa 0 9 defa 4 36 42 de düşür ve yine 4 defa 36 6 Ay Allah. 9dan 6 çıxanda 4 yox, 3. Üzrəsin. 9dan 6 3. Deməli 9 də 3-ün də 27. 12-dən də 7 -də 5. Doğru cavab oldu 5. Bölməsəf -böl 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 etmişəm, üzrəsin. 94 nömrəli məsələ. Məsələ 94. Rəqəmlərin cəmin cəminin 3 mislinə bərabər olan iki rəqəmli ədədi tapın. Rəqəmlərinin cəmi 3 mislinə bərabər olsun. Deməli AB bizim ədədimizdir. İki rəqəmli ədəd nədir? Bu ab bərabərdir rəqəmlərinin cəminin 3 misli. Bax belə. Bunu açaq indi. 10a + b = 3a + 3b. Bir tərəfə keçsəndə 7a = 2b. a = 2, b, b, b = burdan 7 alırıq. Düzdür? İndi e, bu ədədimiz də olacaq 27. 94 doğru cavab oldu, 27. 95 18-ə və 24-ə qalıqsız bölünən. Bunların ən kiçik öbbünü tapıram. Alkob 18 24 hər biri 6-ya bölünür, düzdür? 6-nı çıxarsan burada qaldı 3, burada qaldı 4. O da bərabər 6 * 12 = 72. 72-nin mislləri olmalıdı. 72, 144. Daha sonra 144-ün üzərinə 70-i gəlsək 216, 216-nın üzərinə 70-i gəlsək 288, üzərinə 70-i gəlsək beləcə 360, 500-dən kiçik. Üzərinə bir 70-i də gələcək. 432. Üzərinə artıq 70 70 gəlsək 500-ü aşır olmaz. 1 2 3 4 5 6 dənə. 95 doğru cavab oldu 6 dənə. 1 2 3 4 5 6. Bəli. 96-cı suala baxaq. Sual 96. A və B ədədlərinin ortaq sadə vuruqların hasili 12. Yəni ortaq deyir ha. Ortaq sadə vuruqları əbplarıdır yadda saxlayın. Əb ortaq olmayın demir, ortaq deyir. 12. 12. Ortaq olmayan sahədə vurqulan haisidir. Bax budur C. 6 olarsa AB hasilini tapın. 12 bərabər kökün altında A vurusun B bölək C. Birbaşa yazdım düsturdan. Yəni bu düsturdur. də AB = kök altında AB/C-dən. Burdan 144 bərabər C-nin qiyməti 6-dır. Kökün A, yəni A vurax B bölünsün 6 kvadrat yüksəltdim. A vurax da B də bərabərdir. Deməli biz 144-ü vurmalıq 6-ya. E, bu da eləyir 864. Doğru cavab oldu. 864. 97-ci suala baxaq. Sual 97. 4-dən 150-yə qədər 4-ə bölündükdə qalığı çalın. Bu 7-yə 7-dən başlayır. Qalığı çalın 7. 4-də artır 11 və s. 150-yə qədər ədədlər 150-dən 150 bax, 4-də bölünürmü? Bölünmür. 3 tam 0.5 kimi bir şey qalır da. 148 4-də bölünəcəkdir. Deməli 148 4-də bölünürmü? Bəli, bölünür. 148 4-də bölünürsə Qalıqda əgər 3 deyilsə 148-dən daha kiçik 4-ə böləndə 144, 147. 147 dollar bu. Bu belə. Çünki 144-ü 4-ə bölünür, üzərinə gəldim. 3 qalıqda 3 qalsın deyə. Ədədlərin sayını soruşur. n = 147 - 7. Bölürəm 4-ə artıb 4-ün üzərinə 1 gəlirəm. Burda qaldı 140. 140-ü 4-ə böləndə 35, üzərinə 1 gəlsə 36. Doğru cavab oldu. 36. 98-ci suala baxaq. Deməli, AB cəmliyə 9-a bərabər olduğunu verilib. Daha sonra bizə deyilir ki, AB, yəni 10A + B bölünsün BA, 15-də gələk A bərabərdir 4/7. Gəlin çarpaz vuraq. Çarpaz vursaq 40A + 4B = 70B + 7A. Bir tərəfə keçirsək 33A = 66B. 33-ə bölsək A = 2B. A-nın 2B qiymətini burada yerinə yazıp hesablasaq, 2B + B = 3B = 9, B 3-dürsə, üç, A 6 olacaq. İndi AB, AB-miz 63-dür, -BA 36, o da bərabərdir 727. Doğru cavab oldu 98 27. 99 və 100 artıq uyğunluqdur, baxaq. Uyğunluğu müəyyən edim. 101 və 215. Deməli, 215-dən çıxarıq 101, bunlar arasındakı ədədi tapmaq üçün üzərinə həmişə şey 1 gələr, çünki kiçisi də qapalıdır. 215-dən 101 çıxsaq 114, üzərinə 1 gəsə 115. Deməli 115 natural ədəd var. 1 oldu B bəndi. Daha sonra 2-ncisinə ki, baxaq. E, neçə natural ədəd var? Onu, onu tapma, tapmalıyıq. 238-dən çıxarıq 122-ni sadəcə, çünki biri daxildir, biri daxil deyil. Bu zaman sadəcə çıxmaq lazımdır. Böyükdən kiçiyi 238 - 122 o da bərabərdir 611. 116 dənə. Var 116, yoxdur. 117 var. Olmaz. 117-ni yaza bilmərik. Deməli indi gəlin burada 3-ə bölünə və ya 5-ə bölünənləri tapmalıyıq. Birinci çəp bölünənləri tapaq. Çəp bölünənləri tapsaq 117 122 3-ə bölünmür. 122 123 rəqəmləri cəmindən baxmalıyam da. 1-in üstünə 2 gələndə 3, 3-ün üstünə 3 gəlsəm 6, artıq 123-ə bölünür. 123, 126 və s., 238 bölünmür, 237. 10 12. Bu belə, bu şəkildə. İndi bunların sayını tapaq. 237 - 123, 3 çarpı / 3 + 1. 237-dən 123 çıxsaq 114, 3-ə bölsək 38, üzərinə 1 gəlsə 39. Deməli 39 dənə bölünən natural ədəd var. 2 doğru cavab oldu D bəndi. İndi üçüncüyə baxaq, üçüncüdə. Bu baxın heç bir daxil deyil. Burdakı ədədlərin sayını tapmaq üçün n bərabərdir? Bu ədəddən kiçə ədədlə çıxın və əlavə bir dənə də bir çıxın. 250-dən 135 çıxırıq, -135. 115 bir çıxıram 114. 114 dənə natural ədəd var. E bəndi. Bir də 5-ə bölən ədədlərin sayını tapaq. 135 daxil deyil, deməli 140-dan başlayır. 140 145 və s. 245. Çünki 250-ni götürə bilmərəm, daxil olmayıb. N bərabərdir? Saylanı tapıram. 245 - 140 bölünsün 5 5 + 5 + 1. 245-dən 140 çıxsaq 105, 5-ə böləndə 21, üzərinə bir cavsə 22. Deməli 5-ə bölündən baxın 22 natural dət var, oldu A bəndi. Deməli 99-da uyğunluq 1B 2D 3E A bəndi olmuş oldu. 2-ci suala baxaq. Əbobları, əçobları. 5481-in əbobunu tapsam əgər mən, əçobunu tapsam 5481. Gəlin bunu ə, 54 əçob. 54-n 81 17-yə bölünür. 17-ni çıxardıram. Burada qaldı 2. Burada qaldı yox 17. 9-u 9-a bölünür. 9-u çıxardıram. Burada qaldı 6, burada qaldı 9. O da bərabər 3-ə bölünür. 27 6*9 nəçə bu ilə 18 elir də. 9*18 = 2 162. Bir doğru cavab oldu D bəndi. 1D. Görək başqası varmı? Bunların ƏBOB-larını da hesablayaq. 9*5 ƏBOB 6 9. O da bərabərdir 27-dir. Çünki bunun ƏBOB-u 3 çıxır burdan. 9 dəfə 3 = 27. İndi bu lə nisbətinə baxaq. 162 / 27 o da bərabərdir 6 dəfə düşər. E varianta uyğundur. 1DE. Bu belə. İndi keçək ikinciyə baxaq. 72 və 180. Bunların gəlin ya Əbubu ya Əkobu. İkisini də yoxlamalıyıq. Əbob 72, 180. 72 də 180 da nəyə bölünür? 9-a bölünür. 9-u çıxardıram. Burada qaldı 8, burada qaldı 20. Düzdür? 8 və 20-nin Əbubu 40 edər. 9 dəfə 40-ın 3 bir dəqiqə əbovun tapaq yoxsa əbovu tapaq eləmən. Hə. 9 vuraq bunların əbovu 2 edər, hər kisidir 4 edər, 4-ə bölünür. 9 dəfə 4-ün 36. Doğru cavab oldu. 2B bəndi. İndi 3-cüyə baxaq. Ədəbləri çox böyük ədəd eləyir. Çünki ə, 20 vuraq 8 40, 40-ı 9-a böləndə böyük ədəd eləyir. Cavabda elə bir böyük ədəd yoxdur. 3-cüyə baxaq. 28 112. Əbovunu tapaq. Əbov 112-ni 7-yə bölündür düşür. Deməli 16 dəfədir. 7-ni çıxardıram. İndi xadəndə qaldı Əbop. 4 16. O da bərabər. Əbopları 4-dür burada. 7 vuraq 4 = 28. Varmı? Yoxdur. Əbopları yoxdur. İndi bunu əçoblarını tapaq onda biz. Bir dəqiqə. 28, belə deyək də. Elə 28 elə bu A-dsa, belə deyək də, baxın. Bir dəqiqə. Mən necə ab axdarım ki? A B-nə verib. Əbop 28112 112, 112 = 28 aldı. Düzdür? Bu A-dır, B-dir. Əbopları da A-ya bərabər oldu. Var. 1 C bəndi. İndi bunların əkobları da 7 dördə çıxarsa 28 vurulsun. Əkob 1 4. 28-i 4-ə vuran da e, 112-dir. 112. Deməli bunların əkobları da baxın. Bu olsun təkcə əkob AB. Əkobları oldu 112-dir. 112, 112 B-yə bərabər oldu. Bu da doğrudur. 3 də oldu. A variantı ilə C variantı. Bu qədər. E, Diqqətinizə görə sağ olun.